Kayıt edirəm, atacağım. Deməli, başlayırıq bu gün aşağı operatorlardan. Aşağı operatorlar nədir? Bizim orta məktəbdə öyrəndiyimiz o dəyişənlər və ya riyazi düsturlar var. Həmin şeydir. Elə belə bir dənəsini yazıram. Tutaq ki, 2A, üstə gəlinsin B. Ümumi riyaziyyatda belə bir şeylər öyrənirdi orta məktəbdə. Və A'ya B'ye dəyişən deyirdi. Yəni, bunlar qiymətlər alırdı. Aşağıdan qiymət verirdi. A 5 idi. B də məsəl üçün 4 idi. Sağ nə deyirdi? Deyirdi, apar bunları yerinə qoy. Cavabı tap. İndi həmin şeyi elə bir düstur versiyasını çevirir. O da hesablasan 2, 5, üstə gəlinsin 4, eriyər 14. İndi həmin şeyi modelləşdirib. Bu testin canı, yaxşı qulaq asın, iki şeydən ibarətdir. Bunun təmini tutdunsa da, istənilən testin öhdəsindən gələcəksən. Yox, kör-köranı eləyəcəksənsə də, yəni dolaşacaqsan, 50-50 qalasın. Bax, burada bir dənə belə işarələr verir. Bir də bərabərlik verir, sağ tərəfdə belə hesablama verir. Bax, bu düsturların hamısı iki yerə bölünür. Biri var sol tərəf, bərabərliyin sol tərəfi, işarə və yanında hərf olur. Bir hərf də ola bilər, işarənin sağında ikinci hərf də ola bilər. Burada bərabərləşmə gedir. Bərabərləşmə deyəcəm nədir? Bərabərliyin sağ tərəf qismi var ha bura. Buranın sənin çox deşin yoxdur. Burada ancaq tapacağın A'nın B'nin qiymətini yerinə qoyub hesablama gedir. Burada güclü bir şeylər edəməyəcəksən. Ancaq hesablayarsan, diqqətli olarsan, aldığın cavab sənin testinin cavabı olacaq. Hə, ola bizim ikimizə üçün yüngül gəlsin. Asandan başlayıb çətinə doğru gedəcəm. Üstün mənfilər var, kök altlar var, kəsr olanlar var. Yəni kimsə bilirsə də, hə bildim etsin. Asan test. Asan test görürüm ki, mən variant yazdım. Birazdan variant yazmayacaq sonra. Bu hesablama qismidir, bu da bərabərləşmə. Nədir o bərabərləşmə? İşarənin solunu səndəki işarənin soluna bərabər edirsən. Yəni B bərabərdir 11. Bax, bu sol tərəfdən A'nın B'nin orijinal qiymətini tapıb, sağ tərəf ki var, düsturda. Orada da yerinə qoyub həll edirsən. 3 vurulsun 11, üstə gəlinsin 1. Bu deyir 34. Bax, canı bundan ibarət. Yeşəsini də versə, baracalısını da versə. İndi tələbələri ən çox çaşdıran nədir? Bunu belə yazdıq. İndi qabağımıza gəlir çıxır 8 tipli test, 9 tipli test və ya 7 tipli test. Bəs bundan eləyəcək, elə 7-dən başlayalım. Yenə qaydamız qaydadır. Bərabərin sağ tərəfində hesablama aparasan, tapasan B-ni yerinə qoyasan. Bəs sol tərəfdə nəyəcəm? İşarənin solunu səndəki işarənin soluna bərabər eləməlisən. B kvadratı üstə gəlinsin 3, bərabərdir 84-ə. Buradan aparıb da B-nin yerinə 84 yazanmazsan, onu nə zaman eləyirəm? Eləcə burada B versin. Gördüyün ki, B-nin böyük başına bir şeylər verib, əlavə nəsə artırıb, kökə salıb, kəsr göstərib. Bir ki, onda bu belə təhlil kimi qrafda həll edib, tapıb ondan sonra aparır hesablayasın. Bu da B kvadratı bərabərdir 81, B də bərabərdir. Bir şey də deyim burada nüansı, dərinə gedən misallarda, burada B kvadratı 81 isə də buradan B müsbət mənfi 9. Həm müsbət 9 alına bilər, həm mənfi 9. Çünki hər ikisinin kvadratı müsbət 81 verir. Olacaq misallar qabağınıza çıxacaq. Minimum, maksimum soracaq. Onda bunlar lazımınız olacaq. Hər iki sadəd deyilən müsbətindən işləyir. B9. Tapandan sonra neyini yazsın? Gətirib o burada bərabərliyi sağını yerinə qoyub hesabla. Qorxma kök altında. 9. Üstə gəlinsin. Kökün altında 9. Çıxılsın 2. Belə bir cərcə gördün mü? Arıcıl başda həll eləməyə. Ay bununla bunu qruplaşdırın. Belə deyim, özünü saçmalığa salma. 9 üstə gəlinsin. Kökün altında 9'dan köhnə çıxır. 3. Çıxılsın nə? 2. 9'dan 3'ü topladım. 12, 2 də çıxdım, elə də 10. Söz bitdi, getdi. O da C var ya. Gələk 8'e. Qəti şəkildə qadağan var. Parvanın yerinə 8 yazdım. Bax, bu 4 olmasaydı onu eləyə bilərsin. Yox, gördün ki, böyür başında bir şey var. Bərabərləşdi. Bunu nə zaman özündə hiss edəcəksən ki, mən bunu super bilirəm. Bax, belə yazmadan şifahi beyində eləsən. 4-ə bərabərdir 8, A bərabərdir 2-yə. Bizə bu lazım idi. Neynirəm? Bərabərin sağında yerinə qoyub hesablayıram. 2-nin kvadratı üstə gəlinsin 18. Bu deyir 22 Y var yani. Yəni bunu kəsrlə də versə, kəsrdə çox vaxt tələbələr səhv edir. Hə, prezident testlər çətinləşəcək. Şey çat yerində iştirak yazmaq olmayacaq. Məsələn, hansını eləyim, hansını? 9'u da eləmək olar, 10'u da eləmək olar. Bir de sonuncu imtihanlardan ölçməyin her şeyi. Değişe bilər. A bölünsün 2, bərabərdir. Bak, bərabərləşdirəm. İşarənin solunu solunu.
kişiye. Tək olan bir şeyin ayağının altına bir yazsa. Bununla vursan bunda bunu. A bərabərdir 4'ü. Bundan sonra Sasan yerine koy hesap. 4'ün kubundan bir çıxarsın. 4'ün kubu da 64, bir de çıxsa eliyar 60'ı. Yadıma salın dersten sonra ədədlerin kvadratı, kubu, çöş altısı lazım olan səviyyədə ədədler var ki imtihanda iştirak edə biləcək. Onları atın göz yaddaşına yadınıza saxlayın. Bunları bilmək de bizim üçün avantajdır. Beş de tapdıq 63. Gələk baba onu. Hələ ki biz level 1'deyik. Bunun 5 tane tipi var. Bərabərdir 4'e. Tək olan bir şeyin ayağının altına dedik bir yazırıq. Bununla vuraq, bunda bunu. A kubu bərabərdir 8'e. Nəyin kubu 8 eləyir? 2'nin. Tapdın A'nı 2. Sən cavabını da öyle. Gəlirsən cavabını buradan tapsın həmişə hesablayıb. 2'nin kvadratı üstə gəlinsin. 2 vurulsun 2. Üstə gəlinsin 1. Bunun kubu. 2'nin kvadratı 4. Üstə gəlinsin. 5'in kubu 125. Bununla toplayıram 129. D var yani. Bilmədiyiniz yerdə saxlaya bilərsiniz və ya sat yerində soruşa bilərsiniz. Ola bilsin ki, biraz sürətli şəkildə gedirəm. Da anlayışı olan eləyir, anlayışı olmayan da çətinlik çəkə bilər. Hamısı o tiplərdəndir. 12'ye baxaq ya da 13'e baxaq. 13'e baxaq. 13 tələbələri saçdırır, sual çox veriblər. Və bunun üzərində bu haş görürsən. Sizsə nə bunu aşağıda versin, sizsə bunu burada versin. Sizsə nə bilim, göydə versin. Neyinsən, bu operatordur. Bildiyimiz bəlkə o işarət. İndi ürək vermir, kvadrat vermir, baş hərfi verib versin. Bizi maraqlandırmıyor. İşarənin solunu, bizdəki işarənin soluna bərabər edirəm. B kubu üstə gəlinsin 1, bərabərdir 9. B kubu bərabərdir 8'e, B bərabərdir 2'ye. Bunu da gətirib burada yerinə qoyuram. 3 vurulsun, 2'nin üstü 4, çıxılsın 2. Çin üstü 4, ərincəkli eləməyin. Kimsə bilmirsə də şifahi. Nə olacaq ki, yazanda belə? 2 vur, 2 vur, 2. Yazaram mən şəxsə. 2 dəv 2, 4. 4 dəv 2, 8. 8 dəv 2, 16. Bu olsun 16. 3, 16'ya vururam 48. 2 də çıxıram. Eləyir 46. Söz bitti, getdi. Hələ ki, bunlar sevinməkdən ötərdi. Gəldik 14-cü suala. Bir misalın içində 2 tane operator verə bilər. Hər misalı öz işarəsinə görə həll edirəm. Birinci, nə olur olsun, mötərizənin içindən başlayıram. Belə 0,25-dən, zaddan qorxmayın. Məsələn, 0,5 deməyi 0,5. Bu 2-də 1 demək. Məsələn, 0-dan %25 deməyi bu 4-də 1 demək. Lap istəsən bunu özün çevirə bilərsən, istənilən olmaq kəsri, adi kəsri, adi kəsri işləmək daha rahatdır. 0,5 oxuyarkən nə deyirsən? 0,5. Bax, 0 tam vergüldən sonra bir rəqəm gəlirsə 10 yazır. Bu 5 isə başa yazır. Bu demək. Zaten qabaqda 0 olmağı önəmli deyil. Bu ixtisar gedir 2-də 1 qalır. Məsələn 0-dan %25 kəsr xətti çəkdim. Yəni tamı yoxdur da. Bax, 1 tam olsaydı kəsrin qabağını 1 yazardım. Və 2 olsaydı 2 yazardım. Vergüldən sağ tərəfə bax. Gör nə qədər yeri ayrılıb. 2 dənə. 2 sıfırını bura yazsın. 25 də götürüb yuxarı yazsın. Bu demək. Bunda ixtisar aparsan 25'e. Burada 1 qalır, burada 4. İstənilən bir şeyi belə çevirə bilərsən. Məsələn 0 tam 0,75. Tutaq ki, bunu çevirmək istəyirəm. Bunun vergüldən sağ tərəfdə 1, 2, 3 dənə yeri ayrılıb. Sən də 3 dənə sıfır yazsın. 75 də yuxarı yapışdırsın. Ta qabağına 0,75 yazmazsan da yəqin. Bundan da işte bunu ixtisar edə bir cavab alacaqsın. İstənilən olmaq şərti, adi şərti çevirə bilərsən. Hə, Nihatla Acun Maqulasını burada test edib B variantı deyir. Yaxşı, inşallah səhv çıxar. Deməli, 12 yanında 5 bucaqlı. Gəldim bura. Hə, deyəsən ki, mənim nə oldu, bərabər eləmədin. Dedi, yax, prostoya olanda edeyim, nə olacaq ki? A bərabər də 12. Aparıq yerinə direkt olaraq yaza bilərsən. Bu dəyişən deyil ki, elə de Və ifadə də öyle, belə belə prosto yağdı. İşte yerine koyaq, 2 vurulsun 12'nin kvadratı, üstüne gelirsin 36. 12'nin kvadratı 144. 2'ye de vursam 288.
üstüne 36 gelsem bu 4. 324. 324. Teşekkür. 324. Karşısında da ne var? Paklava şaresi. Cettin paklava şaresi. 324 yazdım. 324. Bunu çevirmiştik de bu 4'te 1 demeydi değil mi? 4'e bölündü. Tamam. Aha. 81. 81. 81. 81'den. Bundan da 1 Bəli, tutsam sen. 780. Ha, oldu. Benim bu derste ben iştirak eləmişdim. Siz bunu kesmişsiniz. Ben bilirim onları. Görürsən, mövzular için sever işlendi adama daha yaxşı satır. Ben. Anam benim. Bir daha akşamınız xeyir, bir söz deyim. Allah'ın seyir. Buyurun. Mən qəbulda nə magistr, nə də dövlət qulu qəbulunda belə pis yazmamışam. Düz deyilir, cüzdür bilmirəm. Amma bu aşağı operatorları demək olar ki, indiyənə qədər heç vaxt düz yazamamışam. Heç vaxt. Amma indi normal şəkildə, yəni tez də yaza bildim. Sorunu çox sorun, yaxşı izah oldu. Teşekkür. Ən problemli yerim budur mənim. Ki onda senden bir tanesini edeyim. Göz değmesin. Bir ses sen. Altta şeylerde yazmıştım. Bilmiyorum baktınız yoksa yok. Yok çok baka bilmirəm. Derse odaklanırım. Maşın sürende de böyle. Bir sana bakmıyor. Ancak bura bakıram ki bir tane səhv eləmeyeyim. Əsas bunu çəmri tutmaqdır. Solunu soluna beraber de. Sağını sağına tap yerine koy hesapla. Yani ne kadar da ağzını göz neyse gelişat budur. Məsələn, hocam bunu sizinle ne diyeyim? Olar mı? O 4, 4 açılsın 1, o da 4 o 16 olur. A olur 4. Evet. A olur 4. Onda 8, 8, o da 9 edir ora. Evet. Ora 9 edir. 4 ikinciye. 9'u koyruq yerine bir de saniye. 9 çıxılsın 2, 7. Yok, səhv elədim. Ha, ikinci səhv Beraberleştir. elədim. Beraberleştir. 11'den 11 olmalı. 11'den 2 11, çıkalım. 11. Ha, o da eriyir. 9, 21. 23. Bak bu işlerin Ha, beraber ne olursa da olsun sen 15 tane ardarda proses olsun hemşe düz durup sol tarafına müraciət edirəm. İcazə alıp sonra sağına keçirəm ve sol tarafını icazə alarken beraberleşmemi edirəm. Yani elimizde bu kalmıştı. 9 bu Y alaqası. Bunun evet. burasını bunun burasını beraber elədim. Aldım 11. Reşat yerine koydum. Evet. Elədim 23. Bitti bu kadar. Sağ olun. Size sağ olun. Hiç hesaplanma kaşaydı. Benden cüzdü. Geldik çiliklere. Geldik çiliklere. İkilikler de birlikler kimidir. Bayağı işarenin bir tarafını beraber edin. İki tarafını beraber edin. Bu beraberliğe kimi bakırıp sol tarafa bir de sağ taraf var hesaplamaz. İşarenin solunu. Sen de işarenin soluna beraber edin. Sağını da sağına beraber edin. 4'a beraberdi 20. A buradan beraberdi 5'e. Sen bundan işleyeceksin. B kvadratı 81 ise de B de beraberdi 9'a. A'sını B'sini taktın mı? Apar bu sağ tarafı yerine bu hesapla. 5 vurulsun 9 sıkılsın. 5 üstte gelinsin 9. 45 budur. 14 de budur. Çıktım. İradı 31. Bitti. Burada da iki tane elementi beraberleştirdim. Birinci nihat tapıp sonra acını. Sonra da yetim boşluğu. Sonra da tarih. Acun senden süratlidir. Nihat. Yok nihat tapıştırdım. Yirmi bire bakar. Birazdan önce ağır temalara gireceğiz ya da tatmin de öyle. Yine bak bir misalda çi işare vererse her misalı öz işaresine göre halledeceğiz. Bu işareni çekti taptık burada. Çağının yerinde 10'cu durur. Biraz profesyonellaşabilirsin. Beyinden eleme lazımdır. Çağımız 10'cu ise de ağımız 6'dır. Bu zürne düşünebilirsiniz ki içini neye vursam 10'cu eder. Ama üstü 3. dereceden 5. dereceden olan çöçaltılar olacak. Orada eziyet çekeceksiniz. Ona göre de en salamatı başından o beraberleşmeni öğrenmek daha yaxşı. Yoksa neyi vursam buna bu hediye sonra kömüğünüzde satmayacak değilim. A beraber de 6'ya. Buradan da B kvadratımız 4 ise de B kvadratı 4 ise de B beraber de 2'ye. Bunu da yerine koyacağım. 3 vurulsun 6 sıkılsın 2. Bu da 16. Bu buranın cevabı.
Baharsın günün harfi sarf ediyorum. 9 ile 6'nın arasında bu işare var. Çektim buramı lazzet ediyorum. 3 A'nın yerinde 9 durursa 9 bölünsün 3 A'mız 3. Çi B'nin yerinde 6 durursa da Çi B beraber de 6 B beraber de 3. 3 üste gelirsin 12 57 15. Bunun cevabı 15. Bundan da bunu çıkaralım 51. Şimdi bir tane misal versem özünüze. Bilmem yalnızda rütbe verek var yoksa yok. Yani bilmek istedim ki ne derecede başa düştük yoksa yok. Bir de iç içe olan bir şey olacak. İnşallah çöktesine gelersin. Ya da ele görüm haraç mı çedebilsen hardan sonra eleyebilmedin. Sağlını ver. 23. suala bakabilirsiniz. Yani özünüz. Kimse indi tez tapabilir, kimse geç tapabilir. Onun hala hiç önemi yoktu. Özmele diyelim var. Sürat imtihanı da vacip. Onu da izah edeceğim. Sadece olarak özün elemeyen daha yaxşı diye düşünüyorum. Bir yere çıkıyor. Ya da akra çıkıyor. Ne var şimdi? Yirmisinci sual. 23'te cevap Y değil. Sehti. Acaba buna daha kalsın. Sehti. Her şey düzgün. Ha patay düzdür. Eşe. Şöhneler ayrı şeydi. Ha tabii. Yaş, elim. Demek ki 4 ile 3'ün arasında bu siteye alakası var. En yerinde 4 durur. T minus 1'imiz 3'lüse de 1 o tarafı geçsem T'miz de 4. Bunu da yerine koyalım. 2 vurulsun 4 de gelinsin 4. 7, 10, 2. Bu muhtemelen cevabı. Her saat buyurun. Nefes bir şey bildirmek de buyurun. Müellim ben birincini, sonuncunu aparıp birincini yerine koymuşum ya. Yani Ben bunda mesele oldu problem be. yaşıyorum. Problemi Başka. yaşıyorum diye. Ha. Taşıram tez tez. İşareye bakıp ben hemşire belirleyip bu noktasını koyuyorum ki saçma. Aparım burada yerine koyayım. Bizde de olur hadise. 6 ile 1'in arasında ak T alakası var. Ç'nin yerinde 6 durur elimiz 3. T'nin de yerinde 1. Yerine yazıyorum. 3 vurulsun. Ha bu enlerin t'lerine yerine fikir verin. Ha. Bir de görsen ki 3 vurulsun t'de gelsin en olur. Üst, sırf dikkat yoklamasını öter. 3 vurulsun 3'de gelsin 1'in kvadratı. Bu da 7, 10. Bu da bunun cevabı. Şimdi 10 ne? 10'un arasında aks t alagasını aktarırım. Yine müracaat edilen birinci bir sıra. Yine sol tarafa müracaat ile icazı al sonra sağ tarafa geç. 2'nin yerinde 12 durur. Enimiz 6. T'nin yerinde de 10 durur. Yerine koyalım. 3 vurulsun. 6. Üste gelinsin 10'un kvadratı. Bu dediği 118. Ve belirlikle S variantı. Kırda rakamlar verir ama dikkat yoklayalım.
Məni biz niyə birinci və iki dənə əməliyyat apardıq ki? Harda? Bu 4-dən 3-də? Da iki in var ya yuxarıda. Birinci orada ne bileyim 10 tapdı. 10 demək istəyirəm. Ha, Bu birinci tercihlerin turdan. arasında o işare var axı. Ha, bir de bu aldığın cevapların arasında bu işare var axı. Bir de tekrar bu diskurdan istifade edeceksin. Yani ben Aslında orada bir... 10'dan 12 tapmıştım. Ondan o yana. Ha, olur Tamam. ardarda bir düsturdan bir misalsinden defalarla istifade edebilirsin. Yani müterazilerin zaaf arasına bu işareni verdiğine göre mecbur aldığımız zaafların bir de bu alacak ne ediyor ki? Misal geçirmezsin. Birinde ediyor tam otursun yerine bence. Ha? Biraz ele bir nasıl alabulanma kaldı. Bahsan da olsun. Dersinden aktardım. Geçer sual. Çok geçer sual. Ehsen imtihanı sualdı. Bak diket yoklayayım. 26. sual. Buyurun. Her gün akşam biraz diyet yoklayan. Yurt gelmeli de ötesinde değil mi? İmtihanı cekli düşünüyor değil mi? Cevaplar değilsiz. Ha, bir de. Eriye mi? 10'dan 11'in Eliye arasında gelmedim. Ben izleyende taptım. tamam. 10'dan 11'in arasında er operatörü var. Bunun yerinde 10 durur. Bunun yerinde de 11 durur. Şimdi 4 de üstte gelsin 2 beraber de 10'a. Ondan çıkıram. 8, 8'e 4'e bölürüm 2. Z'miz edilir 2. 2 5 de gerek 7'nin yerinde 11 durur. 11'den 7 çıkıram. Yani kenardan tay yazmıyorum da beraberdi. 4, 4'e 2'ye bölürüm 2. 2 vurulsun 2 vurulsun 2 edilir 8. 8'den de 8, 16. Bu bunun cevabı. Şimdi kestirelim şimdi müteref diye. Ama Çinli Möterez'de aldığın cevabı bir tane de 3'e vurma sana. O da var. Yani bu 3'ü Möterez'in Tamam. içine hala şey daxil eləmirəm mən.
24 ile de 5'in arasında bu Comte işareti var. Çektim bura. 4 üst 4'ün yerinde 24 duru. 4 B üste gele 1'in yerinde ise 5 duru. Şimdi buradan 4 üst 4 beraberdi 24'e. Menfi 4'ü 24'ün yanına kestim. 28. 28'i de 4'e böldüm. 7. Bu C'miz ileride 7. 4 B plus 1'in yerinde 5 durur. 1'i 5'in yanına kestim. 4. 4'e 4'e böldüm. 1. 7 bölünsün. 1. Bu demek. Çarşı kattı. 7. Bu da bunun cevabı. Bunun cevabını 7 alandan sonra diye bunun üst katını götür. Yani diye buranı 21 şimdi diyor. Şimdi elimizde olanları tezden çözdürürüm. 16. Ortada böyle bir kamp işareti var. Bu böyle bir kamp işareti. Ve 21. Bunu da hallediyorsam umum misalı hallelenmiş, çözmüş sayılır. Yine kompüter düsturuna müracaat edelim. 4 minus 4'ün yerinde 16 durur. 4B plus 1'in yerinde 21 durur. İşime ihtiyat alırım, şifahi eylemlerim. 4C minus D beraber de 16. Buradan 4C beraberdi. Bunu bu tarafa geçtim. 20. C beraberdi 5'e. Buradan da 4B plus 1'in yerinde 21 durur. 4B plus 1 beraber de 21'e. Bundan sağlar bay imtihanı vakti gelir. 20. 20'yi de bölürüm 4'e eriyir 5. Taptım ki C'miz 5'ti, B'miz de 5'ti. Neyinirim? 5'i 5'e bölürüm eriyir 1. Yani bunun cevabı 1 ileride. Ta eleyeceğimiz hiç tat yok. Aldığımız sonucu cevap testimizin cevabıdır. Yani biraz hesaplama talep edeyim. 21 yok. 1 ileride. Başa düştünüz mü Hakan? Yoksa yok. Olsa kayıtta kalıp da isterseniz tekrar bir de dayandırıp bakabilirsiniz. Olar mı öyle? Kapılar bu türüne devam ediyor. Dikkatli olmak lazımdı. Onluk çarşıda kokmuyor. Burada 0,5 verip 2'de 1,5'imi yazabilirsin. Yani bir şeyin yarısını götürmek. Gerek biraz farklı temalar ediyor. Softumun temaları. Her tipten biraz ediyor. Üçlükler de var, çizikler de var. Geçişat bence iyidir. Gözümüze pis değirse de o süpür edebilir. Kasırına olan bir şey. Ha, ediyor yoksa yok. Ediye yaz. Kendinden biraz problem yaşadım. Evet, tamam. Tamam. Dört ile Çin arası. Birinci motorizanın Çin'den başlayalım. Dört ile Çin arasında ne işaret var? Şu buzağı. Çektim o şu buzağı taptım. A kvadratın yerinde dört durursa da. Yani A kvadrat beraber dördü. Aynı seriyi iki. B'nin de yerinde ne durur? İki. Yerine koy. Çin'in kubu üstte gelinsin. İçinin kvadratı. Bu 8 ediyor. Bu da 4 ediyor. Topladım. Yine de 12. Bu bunun cevabıydı. Bunu aktaralım. Yerine yazalım. Şimdi elimizde kalan 12 kvadrat 3. Bunu halledemeliyim. Bunu halledersem misal çözülmüş sayılır. Şimdi A bölünsün 4'ün yerinde ne durur? 12. Götürüp 12'ni 4'e bölmeyin ha. Yazın. Ne olacak ki? A bölünsün 4 beraber de 12'ye. Taş olan bir şeyin ayağının altına. Ha, acun C işte ne sana hesap. A bölünsün 4 beraber de 12'ye. Bunun ayağının altına 1 yazdıra. Bunu buna vurur. Bundan buna. A beraberdi 48. B bölünsün 3'ün yerinde de ne durur? 3 durur. Yazdıran B bölünsün 3 beraberdi 3'e. Taş olan bir şeyin ayağının altına 1 yaz. Çarpaz vur. Buradan B beraberdi 9'a. A'nın 48, B'nin 9 kıymetine eşdeğersin. Burada yazsam 9. 48'i 8'e bölsem 7 yer 6. 3'ü de 9'a vursam 27. Bunu da toplasam 33. Da bu aklınızı neye aktarırdım? Bunu elde ediyordum da burada yerine koy. Taptın ki cevap 37. Ta bundan sonra ileteceğin hiçbir işare falan yoktu. En aklınıza aldığın cevap, sen testinin cevabı. Kasır olanda ne olur? Çılap yaşı yaz. Yetin. Ha Sadık Bey buyurun. Müellim, bir söz de diyeceğim. Dersin de Değil böyle değil. değil. Değil değil. Birinci sefer ben çarşıdan bunu bir tanesini yazabildim. Prostitüye cevap verdim. Üçü B'ye vurmak əvəzinə 9'dan elə ki, birincini tapmışdım. O birisi üçü B'ye vurmadım. Cevapta görmedim. Sonradan fikir verdim.
DCP ile oturmuştu. Yok, eləcə elə bil ki 3 üstəcə alırdım da, onu beyni üstəcə alırdım, bəli, beyni qiymət. Ha. Yok, bunların arasında görsətməsi belə vurmaq var. Yok, sadece böyle Harika. komandı koyup özünüz eləsə, geçəmin tutdu. Gedəcək. Bahası çok rahat, şifahi edilsin. Çok sağ olun. Yine kəsitlədən qorxunur. Hə, vaxt edeyim, imtahanı sualı olmuş, 41-ci sual. Çok yeşil görsən adamı gözlə, ama çok rahattır. Yine de burada şariye fikir ver. Bir de ki, mötərəzə var yumruq, mötərəzə var kvadrat. Kvadrat olmağı oranın daha önemli olduğunu göstərir. İki qat mötərəzə sahibi. Bax, bu 6 ilə 8'in, 7 ilə 5'in arasında ne işare var? Bu. Gel sen onu tapsın. Elde verirsen. Bak, bunun mötərəzəsinin içinde ne var? A, B. Ve sende həmin tərəfdə ne var? 6, 8. Ha, bu bunun payıdır, bu da bunun payıdır. Sonra.